Qurulub Babayev Səlimzadə. Rüngel Əlidov, Mədəfov Ərxan, Qızıləcək, Batulubu, Həsənov, Oğuz, Qübürlülü Şəhzərdə İqlam Əkdəm.
Bu görüşdə tam sinir və göy üzündəki boksçu Həsənov Oğuz qalib olub. Bir növbəti şəkildə Elman Bəkir. Ringə dəvət olunan 22 ciddi olan boksçular. Bayrov Seyid, Lokomotiv İdman Cəmiyyəti. Tahbir Sami, Fövqəladə Hallar Nazirliyinin İdman Cəmiyyəti.